Ada gəlib də yox. Yolusu gəlsin də nə olsun. Qarış, bunu dalınaş qoyaq skoraya, ondan sonra orada yoxla da nə lazım, yazıq dövürmü? Valla maşına bindirmək lazım. Bunu qoyun maşına, bu ölür tərbən. Qarışan maşına, qardaş, doldurasın sonra, qarın önce bagajı, şu doldur, götürəcək olur. Bu nəyinə gəlsin? Polisə məlumat ver, özün nə var orada danışar da qabaq. Biz də burada duraq. Yox, elə şeylər var, təqiqətmək olmaz. Yox, maşın vurmağına vurmur. Ya maşın sonda yoxdur. Götür. Maşın bu sonda ya. Əli, get maşını qoyaq sonra xəstəxanaya. Yox, bana xəstəxanaya. Bak, çöməli bize. Bak, çöməli qadar. Çöməli orada tutun qadar. Ben insan deyil onları. Çöməli. Ya Allah. Sunkasını da qoy maşına. Sunkasını üstüne qoy elə. Sunkanın dıqaqla. Çok kötü. Telefona üzümlerim var. Hadi o. Alo. Allah. Arkadaş, kazanan bizim kanserler oradan gel. Qoy mən özüm. Yox, belə qoca arvaddır. Sən özün denən ki, camalı ver nömrəzi, işləməyə gələk. Yaxşı, bir iki dəyə qazan, belə deyəm. Görəsəydin qız dolayıydı.